Fevralın 20'sinde İrəvanda hükümet evinin karşısında istifa talebiyle itiraz aksiyası devam edilir. Azadlık Radyosu Ermənistan xidmətinin məlumatına göre aksiyacılar başnazir Nikol Paşinyanın binaya daxil olmasını engellemeye çalışırlar. Onlar Paşinyanın ünvanına xəyanətkar ve satın kimi şüarlar səsləndiriblər. Ama polis etirazçıların karşısına alıp 30'a yakın aksiyasının saxlandığı bildirilir. Karşı durmada xəsarət alanlar ve saxlananlar var. Müxalifət dəfələrlə bəyan edib ki, Nikol Paşinyan istifa verməyincə etirazlar devam etdiriləcək. Onlar Nikol Paşinyanı əsasən Azərbaycanla bu ilin payızında 44 günlük müharibədə məğlubiyyətə görə ittiham edirlər. Aksiyalara çiçəklənən Ermənistan, Parlaq Ermənistan və Keçmiş Hakim Respublika Partiyası da daxil olmaqla 17-yə dək müxalifət təşkilatı qoşulub. Başnazir Nikol Paşinyan isə noyabrın 10-da Rusiya və Azərbaycan liderləri ilə birlikdə atəşkəs sənədini imzalamaqdan başqa çarə qalmadığını və istifa vermək fikrində olmadığını bildirir. Qeyd edək ki, Azərbaycan həmin hərbi kampaniya və onun sonunda əldə edilən razılaşmayla Şuşa şəhəri də daxil olmaqla Qarabağ ətrafında işğal altında olan bütün əraziləri geri qaytarıb. Amma Qarabağda erməni əhalinin yaşadığı ərazilərlə Azərbaycan ordusu arasında isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib.